qoşunlarımızın bütün cəbhə boyu əks hücum əməliyyatına başlaması barədə qərar verir. Önlü sayıq məntəqəsi istiqamətinə giderler. Bəzi torpaqlarımız işğaldan azad olunur. Dastana döndü. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Ya Bismillah, yazıram şanlı şəhiddən yenə. Qoy vətən eşqi ilə yananlar qulaq assın mənə. Canı fəda eylib od vuran düşmən ürəyinə. Şanlı şəhiddir gətirən azadlıq bu məskənə. Qanla yazdılar adların torpağın hər daşında. Dəfn elədik onları biz ürəyimizin başında. Təzə çiçəkləyən arzular getdi bu torpağa görə. Dünyaya qeyrət sözü öyrətdilər bu yaşında. Ölkəmizin bir özü bir şəhidlərindən yazım. Cəngidə meydandakı şir şəhidlərindən yazım. Azərbaycanda bütün şəhidlərimiz adından İstəyirəm Mingəçevir şəhidlərindən yazım. Bir halda başlandı döyüş sentyabr ayında. Polat Həşimovdan bir ümid gəldi ilin yayında. Tək vətən uğrunda ölən varsa vətəndir vətən. Onlara yer verdi Xuda şəhadət sarayında. Sentyabr ayının 27-si qapqara. Gözlərə yaş doldu, tamam oldu ürəklər yara. İlk şəhidin qarşıladı Mingəçevir torpağı. Rəhmətimiz göz yaşıyladı Məmmədov Şahmara. Elə həminki gün bu vətən üçün vuruşan bir nəfər 2016-dan bu yana canlı edibmiş sipər. Allah verdi Babayevdi həmin o insanın adı. Qaziliyindən vuruşdu şanlı şəhidliyə qədər. Sevdi vətən torpağını haqqa kim açmış əli. Bir igid insanda vətən üçün yanıb ən əvvəli. Sorğusuz sualsız ömür torpağa qurban verən igid qəhrəman biridir şəhid Əhmədov Əli. Ölməyə hazır sayılanlar ürəklə vuruşdu. Baxmayaraq gözləyənləri odlandı tutuşdu. Azərbaycan tanısın Məmmədov Məhiyyəddini. Böyük ürəyə sahib olan şəhid kiçik çavuşdu. Qanlı döyüşlər gedirdi həmin gün, həmin axşam. Əllər, ayaqlar zədəli, arzular yarına açam. Eşq-i şəhadət məqamın qismət eyləyir Allah. Şəhid olur Füzuli torpağında Əhmədov İslam. 20 yaşlı bir cavan xidməti vurmuş başa. 5 ay sonra döyüşlərə də üst tutubdu birbaşa. Abbas Əliyev Hüseyni heç vaxt unutmaq olmaz. Cavanlığından bir igidlik yazıbdı yaddaşa. Bir ulu bayraq altında canlı bədənlər də var. Məmmədov Səbuhi kimi cövlan edənlər də var. Hər kişi etməz bu şeyi, dünya eşitsin gərək. Üç övladın tənha qoyub döyüşə gedənlər də var. Oktiyabrın biridir, düşməni qovha qovdu. Düz istiqamət verilib, mövqeyimiz Murovdu. Xilas edib heyəti öz canını qurban verən, silinməyən iz qoyan biri Pərvin Həmidovdu. Snayperçi Gizirdə vardır, Hacıyev Nicatdı. Vətən dardadır dedilər, özünü meydana attı. Düşmanın maşınlarını qənimət götürərkən Cəbrayılda şərafətlə böyük zirvəyə çatdı. Əzəldən bu torpaq üçün vuruşmaq istəyən kəs Gizirli yoxmaqdan ötürü xeyli edibdi
içimdir həvəs. Həm aprel döyüşündə, həm 44 günün içində Əliyev elçində düşman arzusun eləyib əbəs. Məmmədov Vasif də kiçik bir ömür müddətində fikirləşməyibdi qalar böyük dərddə çətində. Tək vətən azadlığını fikirləşib şəhid olub Cəbrayıl, Hadrut və Füzuli istiqamətində. Biz Qarabağ torpağında görmək üçün mənzərə, şəhidlər hesabınadır açıldı bir pəncərə. Həmin şəhiddən biri Əli Bəyli Mikayıldır, canla əta etdi bizə azad Ağdam dərə. Torpağın əsrətini çəkib hər ilin hər günündə, bu vətənin yanında olubdu qəm-kədər günündə. Heyif ki azadlığı görməyinə saatlar qala, Əzəmi Hüseynov da şəhid oldu zəfər günündə. Məmişov Nurlanda xidmət eləyib Azərbaycana, 5 erməni məhv edərək od qoyubdu düşmana. 20 yaşla bu şücaətləri göstərdisə, igid qəhrəman sözü azdır Məmişov Nurlana. Rızayev Əli bildi ki vətən eləyir fəryadı, bütün varlığıyla vətən üçün elədi imdadı. Ailə həyatı qurmuşdu döyüşdən bir il əvvəl, xalqa əmanətdi onun indi gül bir övladı. Ya Qarabağ ya ölüm dilimizdə bir iş vardı, bir ölümlə indi azad vətən torpağı vardı. Hətta döyüş başlamamış döyüş ruhu saxlayan böyük əzimli Vüqarlı İsmailov Vüqardı. Düşmana verməmək üçün bir ərazi İskəndərov olub aprel döyüşlərində Qazi İskəndərov. Qaziliyinə baxmayaraq yenə vuruşur vətən üçün, bir şəhid məqamına çatır Niyazi İskəndərov. Hələ nə yaşım vardı sənin Can Nəsrov qəhrəman, etdin Azərbaycanı heyran Nəsrov qəhrəman. Qəhrəman olmurlar axı, qəhrəman doğulurlar, həm adın həm özün qəhrəman Nəsrov qəhrəman. Bir Seyidov şahmarımız da var vətən yolunda, heç zaman addımlamayıb kənar vətən yolunda. Oxtiyabrın onu daş altı azad olarkən, Tanrı şəhidliyinə verdi qərar vətən yolunda. Eləmək üçün darda qalan torpağı torpaq kimi, Əli Əsədov qabaqlarda görsənirdi dağ kimi. Keçsə deyirlər Əlinin ismi zirvələrdədir, sinəsinin üstündəki al qırmızı bayraq kimi. Mübarizdən ibrət alan şəhiddən deyim sizə, evin tək övladı böyük ibrət olubdur bizə. O Elmar İbrahimovdu saf böyük bir ürəklə, mübariz eşqi ilə vətən üçün eləyib mübarizə. Xoş o kəsə torpağını canından da çox sevə, şəhid var ki ölməyincə dönmək istəmir evə. Belə oğulların geriyən yuxarıdan yuxarıdadır, həmin o zirvə qismət olub Kənan Abdullayevə. Yer göyə aşiqdir, göydə şəhidlərimiz aşiq, birici doğulan da oldu hər bir əhdinə sadiq. Varlığı bir bəxşiş olan bu xalqa, bu millətə, yoxluğu bir dərd yaşadan kəsib İbrahimov Atiq. Çox az adamlar var ölür, ruhu əsil kimi qalır, xatirələr boş bir otaqlarda şəkil kimi qalır. Bir zamanlar Emil kimi həyat sürən bir nəfər, ölkə yaddaşında şəhid Əmirov Emil kimi qalır. Əliyev Elmanda bütün gücünü səfərbər elədi, yorğanını qar elədi, mənzili səngər elədi. Yeni bir həyat qurmağa hazırlaşırdı, heyif ki arzuların sadəcə torpaqla bərabər elədi. Qulamlı ülvi xidmətin eyləyib bu millətə, müddətdən artıq yazılır gedib hərbi xidmətə. Orada da xidmət eləyir topçu vəzifəsində, özü gedib ön cəbhəyə eşq ilə gedir rəhmətə. Gördü vətən dardadı bir dərd gətirən fəsildə,
Xidmətə başlayır biri 93-cü ildən 2020-ci ilin sentyabr ayınacan Başgizir Əhmədov ya sən indi baxır şəkildən Gör necə məsum, necə parlaq bir üzün sahibi 20 yaşla düşünüb vətəndir ən vacibi Ürəyinə qurban olaram canım Ayıbişov Nicat Olmasaz da siz olmusuz bir döyüşün qalibi Məmmədov Rövşən kimi bir igid də var şəhərdə Hünərləri ilə yağı düşmənləri saldı dərdə İstiqamət Ağdərə tər-tərdə olubdur şəhid İndi Şəkidə dəfn olunub qalıb xatirələrdə Həsənov əzim könüllü çalışıbdı qabağa getməyə Ürəyi gəlməyib döyüşdə Bakıda xidmət etməyə Yaralanmış yoldaşını xilas etmək uğruna Şəhidlik qazanıb bəsdir dağları tərpətməyə İsmini hörmətlə anıb yada salırıq hər səfər Bir əskər kimi qulluğun eləyib Elyasov Cəfər Sizin candan axan təmiz qanınızın hesabına 8 noyabr günü sayılıbdı silinməz zəfər Bir igid oğlan mülayim adın qazandı getdi Musiqi üzrə müəllim adın qazandı getdi Bütün qazandıqlarına çönüb baxmadı alim Şəhid İbrahimov alim adın qazandı getdi Şəhidlərimiz elə elədi düşmanımız qan qusa Bəs idi artıq bu şərəfsizliyə millət susa Müharibənin 3-cü günü şəhid olub az müddətə Çox şey elədi Mingəçevir şəhidi Həsənov Musa Bir evdən 2 qardaşın şəhidliyi də ağırdı Tural Həsənov da yollandı çünki vətən çağırdı Hər 2 qardaş 2 övladını tənha qoydu Həminki gün göydən üzünlərlə yağış yağırdı Biz haqsız vuruşmamışıq, bizimki haqq cihaddır Böyük cihaddan sonra cənnət Qarabağ azaddır Bax bu azadlıq hissini bizə yaşadandan biri Şir baxışlı şöhrət oğlu Xankişiyev Fuaddır Tural Orucov Füzulidə həm Şuşa həm Laçında Açıq döyüşlərdə olub yazdı qələm Laçında Şəhid dostunun qisasını almaq üçün cəhd edib Şəhid olub sonunda var illərlə bu qəm Laçında Orucdan danışım sizə şan şərəfli orucdur Ölüm vətən xilasıdır, düz tərəfli orucdur Ağdərə torpağımızı düşmana verməyən igid Silinməyən yaddaşımız var, nəcəfli orucdur Ölmək olur, şəhidlik olmur hər insana aid Amma belə qismət yazılıb İbrahimzadə Nahid Şuşa döyüşlərində şəhidlik qazanıb cənnətə Birbaşa düşməyinə mələklər də birbaşa şahid Şəhid ismi daşıyanlar fəxirdir, iftixardır Onlar vətənə tək böyük, Allah da onlara yardır Uşaqlığından min əziyyətlə həyatını yaşayan Sonda onu da qurban edən Mahmudov etibardır Yenə bir arzularını yarımçıq qoyan oğlan da var Böyük nailiyyətləri çox sahədə idmanda var Amma Şuşa cənnətimizi tənha qoya bilməzdi ki Şəhadət şərabını içən Abbasov Elcan da var 18 yaşında şəhidlik qazananlar da var Həsənov Ülvi tək bir ölümsüz yaşananlar da var İndi bu dünya buna şahidlik edir gözü ilə Keşikdə hər yaşda ürəklə dayananlar da var Rüstəmzadə Emin ürəklə qoşulub dəstəyə Baxmayıbdı yarıda qalan nakam arzu istəyə 530 yüksəkliyində atılan mərminin Qəlpələrindən ucalıb yüksəkdən də yüksəyə Mahə yazılıb orduya bir şəhid də var sən demə 20 gün sonra ölüm xəbəri qəm qatıb qəmə Bir ananın bir bacının dərdi dağlara döndü Mələklər belə ağlayırdı Məmmədov
Əhmədov Rüstəmə. Vardı Azərbaycan üçün bir də dəyərli Ruslan. Hər hünərindən sonra bir başqa hünərli Ruslan. Qisməti sağlam döyüşüb cənnətə çatmaq imiş. Təbəssümlü, xoş bir üzlü şəhid Cəfərli Ruslan. Dalda qalmağı söylənən həkim bir igid oğlan. Böyük köməkdən əlavə irəli yeriyirambaan. İlk dəfə Xocavəndə bir dəstə ilə ayaq atıb şəhid Qurbanov tərxan etdi düşmanı peşman. İsmi silinməzlərdən var Cüməzadə Təbriz. Aciz etdi düşmanı, heç vaxtı olmadı aciz. Döyüşə çiyninə almış yaralanmışları. Hər əməli ilə düşübdü tarixə ibrətamiz. Ağa Kişiyev ilkinə var rəhmətimiz hər saat. Ömür keçdi olmadı heç saatla bənzər saat. Yolunu gözləyən ana həsrətlə saata baxırmış. Ürəyi duranda ilkinlə durdu bərabər saat. Qanla ad yazanlardı addım atıb sərhədə. Qulluq edib bir amala, niyyətə bir məqsədə. Tək ulu Peyğəmbərimiz şəfaətçidir indi. Sakini cənnətdə olan Məmmədli Məhəmmədə. Vətən üçün zamansız itən canlara əhsən düşür. Canını qurban edən insanlara əhsən düşür. Telman Allah verən ovun qəlbinə etsək nəzər. Min dəfə Telman kimi oğlanlara əhsən düşür. Qresdə yaşayan bir oğul igiddi, qəhrəmandı. Aliço deyilirdi ona, Osmanov Ərzumandı. Torpağının bir qarışın düşmana verməmək üçün öz canın verən biri ölməz yaşayan cavandı. Döyüşün ilk zamanlarında torpağa atmış izin. Qorxu bükdürə bilməyib həmin oğlanın dizin. Bir neçə vaxt itkin olub məzarı olmasa belə. Dəfni ürəklərdə olubdur Tağıyev Pərvizin. Noyabrın 16-sı 2021-də mənfur ermənilər hücum çəkdi həmin fikirdə. Əlizadə elmin onda şəhadətin qazandı. Böyük izdihamla qarşılandı Mingəçevirdə. Əlvan Rızayev atasız qaldı uşaqlığından. Xəbərdarıq əziyyətindən və qoçaqlığından. Vətən üçün də çəkdiyi əziyyətləri danmaq olmaz. Kişi kimi dövran elədi dövrünü sağlığından. Bir baş leytinantımız var deyim onun ağda. Antiterror əməliyyatlarıyla gedib qabaqda. Şəxsi heyətin qoruyub saxlamaq istəyilə. Şirin canı nəta edib olar üçün Qarabağda. Elə həmin ki döyüşlərdə can baxışov xəyal var. Şəninə layiq neçə əhsən, neçə min halal var. Komandoda dronlarla düşməni məhv edirmiş. İndi sinəsinin üstündə vətən yazılı medal var. Əliyev Cavid də şərafətli bir əskər kimi. Döyüşdü qüvvətli, cəsarətli bir əskər kimi. Xidmətinin bitməsinə cəmi 11 gün qala. Şəhid oldu əsl ləyaqətli bir əskər kimi. Deyildi torpaqlara xidmət Səfərov Gökxana. Arzusuyla çatdı bu fürsət Səfərov Gökxana. İgidlik yazıldı, igidliklə şəhidlik oldu. 18 yaşında qismət Səfərov Gökxana. Arzu böyük, ömür kiçik, hər bir addımı sadə. Biraz yaşıyla istədi vətəni etsin azadə. Həm vətən azad oldu, həm arzular azad oldu. Şəhid adını aldı cavan Cahangir Tağzadə. Və aprel döyüşlərində olan şəhidlər də var. Tağıyev Rahim Əhmədov Rüstəm igidlər də var. Adilzadə Adil var, Qasımov Teymur da var. Şəhid o şəhiddir ki üzlərində böyük nur da var. Bütün şəhidlərimizə rəhmət deyirəm bir daha.
Canı ucuz tutanlardı, torpağı tutmuş baha. Yerdə Allahı səsləyənlərə görə nemət budur. Şəhidliklə bir dəfəlik getdi çatdı Allaha. İgid qəhrəman böyütdü analar ayaqlarında. Torpağa qurban elədi Qarabağ dağlarında. Bir istəkan suyunu içib, bir salavat zikr edib, bir dənə rəhmət bəs edər şəhid bulaqlarında. Cənnət onlarında olar, cənnəti cənnət elədi. Qisməti Allah'dı yazan, ilahi qismət elədi. Ömündə heç vaxtı şəhidlərini unutmamaq üçün şanlı şəhidlər haqqında yazdı, rəvayət elədi.